Hər kəsə salamlar və hər kəsdən çox xahiş edirəm ki, bu video müraciətimi sona kimi izləsin və videonun sonunda təqdim edəcəyim səs yazmasını diqqətlə dinləyin. Baxın, görün, Dövlət Sərhəd Xidmətinin necə qanunsuzluğu baş alıb gedir. Və bu səs yazmasını aparmağımda məqsədim bu olmuşdur ki, mən ölkə başçısının göstərişlərini özümə şamil bilib, Dövlət Sərhəd Xidmətinə baş verən qanunsuzluğa göz yummamışam və bunlara qarşı mübarizə aparmışam və özümü sübuta yetirməyim üçün bu səs yazmalarını aparıb öz səsimi ölkə başçısına çatdırmaq istəmişəm. Düzdür, bu yolla deyil, qanunlu sürətdə çatdırmaq istəmişəm, amma Dövlət Sərhəd Xidmətinin rəhbərliyi artıq mənə bunu imkan vermir, çünki bir çox təzyiqlərə məruz qoyublar mənə buna görə və mənə işdən uzaqlaşdırmalarının əsas səbəblərindən biri də bu olmuşdur. Bu səs yazmasında mübahisədən gedən şəxs baş etən Kərimli Osmandır. Həmin zabit Zaqatalada Zastav rəisi vəzifəsində xidmət edir həmin müddətdə. Mən də Zastav rəisi Mahabinin vəzifəsində idim. Bizim aramızdakı gedən mübahisənin əsas səbəb bu idi ki, orada qanunsuz şəkildə meşələrin məhv edilməsi olmuşdur və əsgərlərə qarşı fiziki zorakılığın göstərilməsi və orada əzaqların qanunsuz şəkildə satılması ilə bağlı və bir çox qanunsuz işlərlə bağlı olmuşdur mübahisəmiz. Və bu səs yazması uzun müddət, yəni müddəti uzundur deyəndə mən onu tam təqdim edə bilməm və həmçinin orada bəzi xidməti məsələlər və qeyri-etik danışıqlar olmuşdur. Ona görə onu tam təqdim və səs yazmasının əsas məqamlarından birini təqdim edirəm. Və həmin zabit hal-hazırda Zaqatalada deyil, artıq Dövlət Sərhəd Xidmətinin mərkəzi avarında yüksək vəzifədə xidmət edir. Və mən bu səs yazmasını aparmağımla və ola bilər ki, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi bildirsin ki, mənə ki, hansısa xarici qüvvələr təsir göstərir, mən bu addımları atıram. Xeyr, elə deyil, əgər bu hər hansı bir xarici qüvvələr mənə təsir göstərsəydi, mən vaxt ilə sakit bir dövrdə lazımlı məlumatları əldə edib, müəyyən müddətdə artıq xidmət etmişəm qurumda, məlumatları əldə edib, öz ehtiyata çıxma raportumu yazıb, gedib hər hansı bir xarici dövlətdə artıq öz çıxışlarımı edərdim. Amma mən bunu etməmişəm, bu addımı heç kimə inanmayaraq, heç bir təsirə məruz qalmayaraq, yalnız və yalnız xalqıma, dövlətmə və prezidentimə arxayın olub, bu müraciətlərimi etmişəm və bu qanunsuzluqlara göz yummamışam. Hal-hazırda da ölkəmdə mən inanıram ki, artıq bu qanunsuzluğa baş alıb, qanunsuzluğa qarşı hər hansı bir tədbir görüləcək. Və bu səs yazmalarını dinləyəndən sonra inanıram ki, artıq ölkə başçısı bu işi nəzarətə götürüb, müvafiq hüquq mühafizə orqanlarının tapşırıqlarını belə bu şəxslərin cəzalandırılması üçün tədbir görüləcəkdir. Sən qayda deməsən, danışa bilmirsən, sən deməlisən ki, odunlar, sən düzün deyilər, düzün mən də düzün, çox şey düz deyərim. Mən səhv başa düşməmişəm, mən çox qəşəng də başa düşmüşəm, sən nəyə eyvan vurmaq istəyirsən, sən nə demək istəyirsən. Mən hər şeyi çox gözəl başa düşməm. Mən ki, sən demək istəyirsən ki, rəisən burada qeyri-qanun işləri görürsən, mən nəsə eləyirsən, mən bunları görürəm, amma mən bundan xəbərim. Mən zor edirəm, kimə də istəyirsən get demə, kimə istəyirsən get demə, kim nə istəyir, harada istəyir, getsin şikayətini eləsin. Getsin, əgər elə deyilsə, bax mən belə edirəm, mənə verilən göstəriş əsasında hərəkət edirəm. Kim də ki, bu işlə mənə qarışsa, öz-özünü yandıracaq. Ona görə də hamı öz yerini bilsin, öz yerində otursun. Kimə də nə göstəriş verilir, onu da icra eləməlidir. Amma burada hansısa göstərişə nəsə demişim? Söylə, heç kim deyə bilməz. Demək söhbəti deyilək, deyə bilməz. Heç kim. Burada göstəriş budur ki, bugünkü gün şəraiti budur ki, zassalada. Bu qaydada olacaq. Müəyyən məsələlər var xidmət üçün. Nəsə üçün, mən burada heç kimi qabağında hesabat verəsi adam deyiləm. Elə şeylər var ki, onları heç siz bilməməlisiniz. Bilməli olmadığınız şey.